Ermənistanın keçmiş prezidenti Robert Köçeryan 1999-cu ildə Təhlükəsizlik Şurasının iclasında Azərbaycana Mehri rayonunun verilməsini müzakirə edib. Axaras xəbər verir ki, bunu Ermənistan Başnaziri səlahiyyətlərini icra edən Nikol Paşinyan, Mülki Müqavilə Partiyasının seçki qabağı qərərgahının nümayəndələri ilə görüşü zamanı deyib. Onun sözlərinə görə eks-prezident və tərəfdarları bugün hakimiyyəti Zəngəzuru verməklə ittiham edirlər. Amma unudurlar ki, məhz onların patronu nə zamansa Mehrinin verilməsini müzakirə edib. Stad, əgər mənə inanmırsınızsa, o zaman bir müddət öncə dərc olunan Karen Dəmirçiyanın həyat yoldaşının memuarına baxın. Vaqarşak Arutyunyan isə 1999-cu ildə bu iclasda iştirak edən canlı şahiddir. Məsələnin hansı absurd səviyyəyə çatdığını başa düşürsünüz? Heç kim bizi bu tarixdə ittiham edə bilməz. Statın sonu.